herpesə qarşı peyvənd demans diaqnozunu gecikdirməyə kömək edə bilər. Bu haqda Nature Medicine jurnalında dərc edilən araşdırmada deyilir. Araşdırmada Oxford Universitetinin alimləri Amerika Birləşmiş Ştatlarında köhnə Zostavax peyvəndi vurulan insanların tibbi qeydlərini, daha çox istifadə edilən yeni Shingrix peyvəndi vurulan 100 min insanın qeydləri ilə müqayisə edib. Nəticədə qeyd edilib ki, yeni peyvəndi vurduranlar 6 il ərzində demans diaqnozu olmadan əlavə 164 gün keçirə biləcək. Elm adamlarının sözlərinə görə bunu sübut etmək və əlavə araşdırmalar üçün vaxt lazımdır. Bu kifayət qədər böyük nəticədir, amma daha dəqiq sübutlar tibb sahəsi üçün çox vacibdir. Buna görə də tədqiqatları davam etdirəcəyik deyə tədqiqatın müəllifi professor Paul Harrison bildirib.